tərləmənin, tər qoxusunun qarşısını alan yeganə pastadır deyə bilərəm. Qiyməti cəmi 1 manat 20 qəpikdir ki, daha dünən aptekdən aldım. Və deyə bilərəm ki, mənəm deyən dezodorantlardan qat-qat yaxşı effekt verir. Baxın, bu boyda olmağa kifayət edir. Və koltuğunuzun altına yarısı ki, hələ mən çox götürdüm. Baxın, bu formada yaya gedirsiniz. Bir balaca yapışqanlıq hissi ola bilər, o da normal haldır. Siz onu sadəcə suluyursunuz barmağınızı, belə qoltuq altınıza vuraraq onun yapışqanlığı belə aradan qaldıra bilirsiniz rahatlıqla. Yenə də ən effektli, gün boyu qupquru saxlayan və 1 qram tər qoxusunu verməyən yeganə məhsuldur, qarşısına alan yeganə məhsuldur. Yəni düzdür, normalda bu ayaq pastasıdır ki, üzərində ayaq işarəsi də var, amma qoltuq altına da rahatlıqla istifadə edə bilərsiniz. Aylarda istifadə edirəm, aylarda artıq neçə qutudu bitirirəm. Bunun başqa bir qutu versiyası da var. Onu da ala bilərsiniz, bunu da ala bilərsiniz. İkisi də zaten eyni effekt verir. O bir balaca daha qatıdır, bu bir balaca daha sulu, daha rahat yəni yaymaq olur. Yəni qısacası alın, aldırın, istifadə edin. Mənə təşəkkür edəcəksiniz. Bilənlər bilir, bilməyənlər üçün zaten bu videonu çəkdim. Təşəkkür edirəm videonun sonuna kimi dinlədiyiniz üçün. Daha belə faydalı reelslər izləmək, məhsullar görmək istəyirsinizsə səhifəmə abunə olub like qoymağı unutmayın. Çox sağ olun, öpdüm hər birinizi.